بسم الله الرحمن الرحيم. والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. Mən də təbrik edirəm və cəmaatın təbrikinə qoşuluram. Allah qala xeyirli, bərəkətli eləsin. Bərəkəllahu ləkum və bərəkə aleykum və cəmə əbeynəkum fi xeyr. Allah qala xeyirli, bərəkətli eləsin və sizin qəlblərinizi birləşdirsin, bir etsin və bu toyu təşkil edənlərə də təşəkkür edir ki, Allah Taala'nın razı qaldığı şəkildə toyu təşkil ediblər. Çünki insanın həyatda elədiyi ən yaxşılıq, ən yaxşı iş Allahın razı qaldığı şəkildə etməsidir. Və tərk elədiyi, eləmədiyi şey də Allah Taala xoşlamır, razı deyil deyə tərk eləməsidir. Və həyatda insan bu cür getsə, o həyatı Allahın razı qaldığı şəkildə, necə ki Allah Taala Quranda buyurur: "Qul innə salati və nusuki və məhyaya və məmati lillahi rabbil aləmin." Dey ki, mənim namazım da, qurbanım, ibadətim də, həyatım və ölümüm də aləmlərin Rəbbi olan Allah üçündür. Və insanın həyatı əgər bu cür olarsa, Allah üçün olarsa, gedəcəyi yeri də yaxşı olar. Həyatda əsas fikirləşdiyi şey Allahın razılığı olmalıdır. Evlilik həyatında da və həmçin cəmiyyətdə insanlarla və ibadət Allahla özü arasında olan ibadətdə də insan Allahın razılığını fikirləşməli, əsas dərdi fikri olmalıdır ki, Allah da məni görür və Allahın razı qaldığı söz və əməlləri etməliyəm, razı qalmadığı, xoşlamadığı söz və əməllərdən, fikirlərdən uzaq durmalıyam. Və qəlb də Allahın razı qaldığı şeyləri fikirləşir və yaxud da bunun əksinə. Və qəlb də mühümdür, ailə cəmiyyətdə özək təşkil edəliyi kimi insan bədənində də qəlb özəkdir. Əsas baxılan yerdə qəlb və qəlbdən doğan əməllərdir. İnsan əməlləri də görsə qəlbindəki şeylərə uyğun olur. Ailədə yoldaşı ilə uşaqların əftarı görsən necədirsə qəlbdəki duyğular, hisslər o cürdür. İnsan əgər yaxşılıq fikirləşirsə daim kimdə odur ki Allaha ibadəti gözəl şəkildə edin. İbadəti gözəl etmək üçün Peyğəmbər sallallahu aleyhi və səlləmin həyatını öyrənməsi lazım. Necə yaşayır? Necə ibadət edir? Yəni, həyat elə deyil ki, sən istədiyin kimi yaşayasan, yedin, içdin, getdin. Həyat Allahın istədiyi kimi olmalıdır. Çünki bu həyatı verən Allahdır. Necə ki, bütün ruziləri verən Allah olduğu kimi, insana, bizə həyat verən də Allahdır. Bizim həyatımızda danışığımız, baxışımız, əməllər Allahın istədiyi kimi olmalıdır ki, Allah qalanın vəd etdiyi xoşbəxtlərdən olar. Çünki hər kəs xoşbəxtlik istəyir həm dünyada da, həm də ahirətdə də. Kimdən də soruşsan, cənnəti istəyir. Heç kəs cəhənnəmə düşmək istəməz və cənnəti istəyiriksə Allah qalanın razı qaldığı kimi olmalıdır və ən başlıcası da qəlbdir. Qəlbdə olan fikirlər, niyyətlər düzəlməyə çalışmalıdır və bunun üçün də Allahın kitabını öyrənmək, Peyğəmbər sallallahu aleyhi ve sellem yolu ilə getmək lazımdır ki, insanın həyatda əməlləri həm evdə, ailədə və həmçinin də cəmiyyət arasında və Allahla ibadəti, Allahla təklikdə olanda da əməllər yaxşı olsun. Görsən, cəmaat içində başqa cürdür, amma tək olanda, gizlidə qalanda isə Allahın sevmədiyi, qadağan etdiyi əməllər ortaya çıxır. Yəni, o da yenə də qəlbə qayıdır. Mütləq qəlbdəki fikirlər, hisslər təmizlənməlidir. Necə ki, alimlərdən birisi deyir ki, zikr edən insan, həqiqi zakir, yəni o, Subhanallah, Elhamdülillah, bu zikirlər edən deyil.
həqiqi zikr əhli, zikr edən insan, həqiqi zakir o şəxsdir ki, Allaha asiliklə, günahla qarşılaşanda, bir günah qabağına çıxanda Allahı xatırlayır. Allahın hüzurunda durmağı, qiyamət günü haqq hesabı xatırlayır və bu asilikdən, bu günahdan uzaq durur. Çünki həqiqi zikir, həqiqi Allahı anmaq, həqiqi zikr edənlər bunlardır ki, daim hər addımında Allahı xatırlayır. Və ona görə də Allah Teala Quranda buyurur ki, وَذَّاكِرِينَ اللّٰهَ كَثِيرًا وَذَّاكِرَاتٍ Allahı çox zikr edən kişilər və çox zikr edən qadınlar. اَعَدَّ اللّٰهُ لَهُمْ مَغْفِرَةً وَأَجْرًا عَظِيمًا Allah Teala onlar üçün bağışlanma və böyük əzəmətli əcir, mükafat hazırlamışdır, vəd etmişdir. Və insan evdə də, ailədə də bu əsas düstur, meyar olmalıdır ki, yəni mən, yəni daim Allahın nəzərindəyəm. Allah Teala görür, eşidir. Allah Teala Quranda buyurur ki, يَعْلَمُ خَائِنَةَ الْاَعْيُنِ وَمَنْ تُخْفِي الصُّدُورِ Allah Teala gözlərin xain baxışını və qəlblərin gizlətdiyini bilir. Yəni baxış Allahın sevmədiyi yerə olarsa, onsuz da haramdır, günahdır. Üstəlik xain baxış da, yəni insanın ki, hansı ki, başqa evdə və yaxud da cəmaat arasında olanda yad qadın keçir, kiminsə həyat yoldaşı və yaxud da bacısı, anası görürsən gözücü baxır. Xain baxış, Allah Teala bunları da bilir. Yəni, bu şeylər bilməyimiz bizi Allaha ibadətə yönəltməlidir ki, getdiyimiz yer də yaxşı olsun. Çünki biz bu dünyada müvəqqəti yəni bir nöqtədən çıxır, o bir nöqtəyə gedirik. Yəni bu dünyada, bu həyatda Allahın razı qaldığı kimi olmasa, yəni gedən yer də görsə insanın istədiyi kimi olmur. Və evdə, ailədə əsas düstur, meyaq olmalıdır. Və çox danışmaq istəyirəm, Allah Teala xeyirli, bərəkətli eləsin. Və Allah Teala sizə və bütün müsəlmanlara Allaha ibadət edən, Allahı daim xatırlayan övladlar, zürriyyət bəxş eləsin.